Ay gözəl! Nə var, Hardasan ay rəhmətli qızı, hə? Hardasan? Səhərdən uşaqlar evdə ac, susuz. Özüm də acından ölürəm. Səidə də bilmirəm hansı cəhənnəmə itib gedib. Yaxşı əmsən valla. Bütün kənd bilir Səidə hardadır, amma sən bilmirsən. Dünən qonşular onu vağzalda bir saldatla görüblər. Nə olsun? Necə də olsun, nə olsun. Elə bilirsən o məzahir gedə nahaq yerə bizim evin ətrafında fır-fır fırlanır? Belə şeyləri mən çox yaxşı bilirəm. Uşaq da. Uşaqdır, uşaqdır. Mən səni gələndə neçə yaşım olardı, Ayşə, hə? tutaq ki, lap elə 16 yaşım vardı. Sonra? Qardaşına nə cavab verəcəksən? Nə olub cavab verəm? Götür, götür, paltarlara kömək elə. Amma bax, kəndin qırağına qədər. Bir qardaş qızını gedə bilmir, kəndin qırağına qədər. Yaxşı, yaxşı, bəs içərənlədin. İndi mən nə Götür, eləyim? götür, Qardaşımın yeri, yeri, yadigarı. yeri. Qardaşının yadigarıdır. Hə. Ay yoldaş, heç belə şey olar. Mən neçə vaxtdır cəbhədən məktub almıram. Bəs cəbhədən məktub nə vaxt gələcək? Bəlkə yağış heç kəsməyəcək. Bizim günahımız nədir? Ay yoldaşlar, axı bu kişi yazıq neynəsin? Görmürsünüz yağış necə yağır? Bizə nə var? Sakit, sakit. Aman qurtardı. Mənə bax. Nə deyirsən hə? Bir bura gəl. Başına dön, bir gör göydən yağış necə tökür. Görürəm. İşıqlar kəsilir, körpülər dağılıb, gediş gəliş yox. Yaxşı, mən neyniyim axı? Nə deyirsən? Mən bir həftədir pensiyamı almıram. Yaxşı. Elə mən də onu deyirəm də, neyniyim axı? Ay bacı, səbr elə, yağış kəssin görək neyniyim. Bəlkə bu yağış bir həftə kəsməyəcək, neyniyim? Abalar küçələri sel basıb, mən daha üzə-üzə gedib sənin üçün pensiya gətirməyəcəm ki. Belə maşın yoxdur, yox. Qoca arvaddır, neynəsin? Müsibətdir, müsibət. İndi bizim təqsirimiz nədir? Bəlkə bir ay yağacaq, onda neyniyim? Dünyanın axırı. Gözləmək lazımdır. 3 gündür camaat ac deyil. Bilmirəm daha sən nəyi gözləyirsən? Ha, bax, mən bunu heç bilmirdim. Yoxsa bir körpü tikərdim sənin üçün. Lap uşaq kimi danışırsan. 2 gündür maşın göndərmişik, batıb qalıb o çayda. Heç o seldən keçmək olar? Mən keçərəm. Ha, sən keçərsən. Bəlkə bu yağış bir həftə tökəcək. Bilmirəm nəyi gözləyirsən. Traktoru. Ha. Yaxşı. Gözləyək. Çingiz əmi. Çingiz əmi. Səidə, Çingiz nə əmi. var, nə olur? Gecənin bu vaxtı. Mənə maşın lazımdır. Səidə, nə xəbər? Hara tələsirsən? Gəl, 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 otur. Bu saat hər şey düzələcək. Otur, otur, otur. Maşın nə edirsən? Çingiz əmi bu saat sənə traktor verəcək. Nə traktor? ÇTZ. ÇTZ nədir? Camaat 3 gündür poçt almır.